təfəlləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhərdə və rayon üzrə 190 manat birdəfəlik ödənişlərin verilməsi barədə prezident İlham Əliyevin tapşırığı qısa müddətdə icra olunacaq və yaxın günlərdə bu ödənişlərin verilməsi təmin ediləcək. Yenı Azprom xəbər verir ki, bunu əmək və əhalinin sosial müdafiəsi naziri Səhib Babayev dövlət başçısının tapşırıqlarına uyğun olaraq pandemiyə dövründə məşğulluğa və sosial mühafizə dəstəyi məqsədi ilə görülən tədbirlərə və qarşıda duran vəzifələrə dair keçirdiyi mətbuat konfransında bildirib. O qeyd edib ki, Bakı, Cəllabat, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərləri və Abşeron, Bəndə, Qorandoy, Göygöl, Xaçmaz, Salyan rayonları üzrə işsizsiz. Və xüsusi karantin rejimində itirən, qeyri işləyən qeyri-formal işləyən astaminaqlı şəxslərdən ibarət 278 min nəfəri əhatə edəcək. Buc əməllər üçün 53 milyon manat sərf ediləcək. Bununla da COVID-19 dövründə yalnız bir dəstək istiqaməti birdəfəlik ödəniş proqramı üzrə yönəldilmiş vəsaitin ümumi həcmi 333 milyon manata çatacaq.